Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam Azərbaycan, salam Azərbaycan gəncliyi. Hər vaxtınız xeyirli olsun istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən izləyən həmvətənlərimiz. Mən Azərbaycanlıyam Milli Birlik yarışmasında xoş gördük sizi. Yenidən bir aradayıq. Yenidən hamımız birlikdə gənclərimizin köməyi ilə vətənimiz haqqında məlumatlarımızı artıracaq. Biliklərimizi təzələyəcəyik, bilmədiklərimizi isə öyrənəcəyik. Həmişə olduğu kimi bizə maraqlı anlar bəxş edən gənclərimizlə tanış olmalıyıq. Gəlin onları çox gözlətməyək və elə ilk olaraq onlarla tanışlığa keçək. Beləliklə, tanışlıq. Qardaşalı Rəcəbov. Azər Əliyev. Səidə Məmmədova. İsmail Ağazadə Mənsur Hacıyev Nurcahan Ağabalayeva Ayxan Abdullayev Səbinə Sarıyeva Murad Lətifov və Ülvi Məmmədov Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamız ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürümüzü bildiririk.
Əziz gənclər, əgər siz də Milli Birlik yarışmamızın iştirakçısı olmaq istəyirsinizsə, hal-hazırda monitorda gördüyünüz ünvana daxil olun, qeydiyyatdan keçin və yarışmamıza qatılın. Təşəkkürlərimiz də bitdi. İndi isə əziz iştirakçılarımız, mən sizə yarışmamızın şərtləri haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun zamanı, oyun əsnasında mən hər turun şərtləri haqqında məlumat verəcəm sizə. Amma ilk olaraq indi bizi seçim turu gözləyir. Ona görə onun haqqında danışmaq istəyirəm. Seçim turumuzda mən seçim sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Studiyada zil səs səslənəcək. Və yalnız və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o iştirakçı cavab verməyə hüququ qazanacaq. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq və biz keçəcək oyun turumuza. Şərtlər aydındırsa, ümidvaram ki, aydındır. Gəlin, keçək seçim sualına. Sual belədir. Bəzi tədqiqatçılar bu rayonun adının yayda ərazidən keçən isti küləklə əlaqələndirirlər. Digər məlumatlarda isə ağacların çoxlu bitdiyi ərazi kimi qeyd olunur. Rayonun ərazisi Gəncə şəhəri, Göygöl, Şəmkir, Tovuz, Qax, Yevlax, Göranboy rayonları və Gürcüstanla həm sərhəddir. Haqqında danışdığımız bu rayonumuz hansıdır? Vaxt getdi. Ülvi Məmmədov birinci olub. Ülvi, buyurun sizin cavabınız. Mənim fikrimcə bu Samux rayonudur. Samux? Bəli. Bəli, bu Samux rayonudur, düzdür. Beləliklə, əziz tamaşaçılar, yarışmamızın ilk iştirakçısı Ülvi Məmmədovdur. Ülvi, buyurun. Ülvi, xoş gördük. Uğurlar arzulayırıq sizə. Və ilk olaraq tamaşaçılarımıza və bizə özünüz haqqında məlumat verin, zəhmət olmasın. Mən Ülvi Məmmədov. 2000-ci il 9 noyabrda Kürdəmər rayonu Şilyan kəndindən doğulmuşam. 2007-ci ildə Yaxın Zülfüqarov adına Şilyan kənd tam orta məktəbin birinci sinifinə daxil olmuşam. Hal-hazırda həmin məktəbin 10-cu sinif şagirdiyim. Maraqlarınız? Maraqlarıma gəldikcə isə əsasən boş vaxtlarımda sosial şəbəkələri də keçirirəm. Maraqlı məlumatlar toplamağı sevirəm. Elə intellektual verilişlərə baxıram. Aydındır. Yəni, maraqlarınız deyəndə o sosial şəbəkələrdə indi hamımızın akkauntlarımız var. Siz kənddə yaşayırsınız. Bəli. Bəs kənd işləri ilə məşğul olursunuz mu? Kənddə mən bilən iş çox olur. Bəli. Məşğul olursunuz. Yox. Məşğul olmaz. Aydındır. Ülvi, sizə bir də uğurlar arzulayırıq və oyun turumuz haqqında sizə məlumat vermək istəyirəm. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu gördüyünüz 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. Çətinlik çəksəz, 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz. Kömək eləyən olsa və 20 saniyə vaxt veriləcək sizə düşünməyə. Şərtlər aydındırsa, gəlin mövzu seçiminə keçək. Məncə tarix və etnografiya. Tarix və etnografiya da başlamaq. Ülvi tarix və etnografiyanı seçdi və biz Ülvi ilə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. 1748-ci ildə Pənah Əli xan tərəfindən tikdirilmiş Bayat qalası hansı mahalda yerləşirdi? Sual aydın oldu. Vaxt getdi. Ülvi, buyurun. Sizin üçün ayrılmış 20 saniyə saniyəmiz bitdi. Versiyanız var? Kəbirli fikirləşirəm. Necə? Kəbirli. Kəbirli deyirsiniz. Qəbul edirəm cavabınızı? Qəbul edirəm. Qəbul elədim. Kəbirlidir, düzdür. Növbəti sual. Moskva müqaviləsinin şərtlərini konkretləşdirmək və tamamlamaq məqsədi ilə 1921-ci il oktyabrın 13-də imzalanmış bu müqaviləyə əsasən Naxçıvanın Azərbaycan ərazisi olması bir daha təsdiqləndi. Bu hansı müqavilə idi? Vaxt getsin. Vaxt getdi.
Bu vaxt bitdi. Deməli, çətinlik çəkirsizsə köməyiniz var. Əgər məlumatınız yoxdursa, heç yoxdursa, kömək götürün. Zala müraciət edin. Zala müraciət edirsiniz. Bilən varsa, buyurun. Allahverdiyev Salih, 113 nömrəli orta məktəbin məzunu. Mənim fikrimcə bu Qars müqaviləsidir. Qars müqaviləsi, deyir bizim tamaşaçımız Salih. Cavab var, versiyam olmadığına görə qəbul edirik. Qəbul elədi cavabınızı və Salihə təşəkkür edin, çünki bu Qars müqaviləsidir, düzdür. Və üçüncü sual tarix və etnografiyadan. 1537-ci ilin sonlarında Şırvanda bu şəxsin başçılığı ilə üsyan baş verdi. Üsyançılar Salyanı və Şamaxını ələ keçirsələr də Salyan yaxınlığında Şırvan qoşunu tərəfindən məğlub edildilər. Söz gedən üsyana kim başçılıq edirdi? Mənim fikrimcə bu Məhəmməd Amin üsyanıdır. Bu Məhəmməd Amin idi, düzdür. Ürvi, bu tarix və etnografiya mövzusu idi. Onu bitirdiniz, bir köməyinizi sərf elədiniz və növbəti mövzu. Coğrafiya. Coğrafiya. Ülvi coğrafiyanı seçdi və biz Ülvi ilə coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Və coğrafiyadan birinci sual. Xəzərin ən duzlu hissəsi cənub və cənub şərqdir. Bəs bunun səbəbi və ya səbəbləri nədir? Vaxt getdi. Fikrimcə, buxarlanmanın böyük, yağıntının az olması. Yağıntının az olması? Az düşməsi. Nə yaradır yağıntının az olması? Nə yaradır? Cənub hissəsində çaylar da, böyük çaylar da tökülmür. Yağıntının səbəbi, yağıntı olmamasının səbəbindən. Bunun səbəbi, səbəbləri nədir? İqlimin quraq olması. Və? Çaylar, cənubdan böyük çayların axmaması. Deməli, kəskin quraq iqlimin olması və burada, Cənub və Cənub Şərqdə Xəzərə heç bir böyük çayın tökülməməz. Cavabınız doğrudur. Növbəti sual coğrafiyadan. Sutka ərzində sədd örtüyünün qeyri-bərabər qızması ilə əlaqədar olaraq dağlıq ərazilərdə əmələ gələn küləklər necə adlanır? Vaxt getdi. Vaxt bitdi və cavabınız? Dağ dərə küləkləri. Dağ dərə küləkləri. Bəli, bu dağ dərə küləkləridir, düzdür. Növbəti sual. Sual belədir. Bu fiziki coğrafi rayon Kür çökəkliyi təbii vilayətində yerləşir. Kiçik Qafqaz dağlarının Cənub Şərq utaracağı ilə Aras çay arasındakı əraziləri əhatə edir. Sözü gedən bu fiziki coğrafi rayon hansıdır? Vaxt getdi. Vaxt getdi. Araz boy müayil düzənliklər. Düzdür. Ülvi, bəli. Coğrafiyanı bitirdiniz və növbəti üçüncü mövzu. Dil ədəbiyyat. Dil ədəbiyyat, əminsiniz. Sərdən deyirsiniz, 10-cu sinif şagirdiyəm, orada... Ümumidən bilmirəm nədən bir şey olsun, dil ədəbiyyat. Olsun, dil ədəbiyyat. Ülvi dil ədəbiyyatı seçdi və biz Ülvi ilə dil ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Rövşən barədə bu cür danışıqları rədd edirdilər, çünki onun tərbiyəli uşaq olduğuna şübhələri yox idi. Mirzə İbrahimovdan sitatdır. Bu tabeli mürəkkəb cümlədə budaq cümlə, baş cümləyə hansı vasitə ilə bağlanmışdır? Vaxt getdi.
Beləliklə, bu tabeli mürəkkəb cümlədə, budaq cümlə, baş cümləyə hansı vasitə ilə bağlamışdır? Çünki onun tərbiyəli uçaqılmış şəhəri. Burada çünki tabelilik bağlayıcısı. Tabelilik bağlayıcısı. Düzdür. Növbəti sual. Sual belədir. Təmizlədilər sözü feilin hansı qramatik məna növündədir? Qramatik məna. Vaxt getdi. Məlum. Necə? Məlum növ. Məlum növ. Məlum növdür, bəli. Və üçüncü sualdır. Sual belədir. Kitab-ı Əskəriyyə və Eynül Mizan əsərlərinin müəllifi kimdir? Vaxt getdi. Zala müraciət edirəm. Zala müraciət edirsiniz. Buyurun. Allahverdiyev Salih, 113 nömrəli orta məktəbin məzunu. Dəqiq versəm yoxdur, amma məncə Abbas Qulağa Bakıxanov. Salih deyir ki, bu Bakıxanovdur. Versiyam olmadığına görə qəbul edirəm. Qəbul edirsiniz. Çox əslində təəssüf ki, sizin bu sualla bağlı versiyanız yoxdur. Çünki bu əsərlərin müəllifi Salihə təşəkkürlər. Abbas Qulağa Bakıxanovdur, düzdür. Ülvi, təbrik edirəm, siz finaldasınız. Finalda sizə uğurlar. Çox sağ olun, buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Şəkilli sualdır. Xəritədə gördüyünüz tünd yaşıl rənglə işarələnmiş hansı inzibati rayonumuzdur? Vaxt getdi. Azər Əliyev indi cavab verəcək. Azər. Dəqiq variantım yoxdur. Lənkəran deməsin. Necə? Lənkəran. Lənkəran? Səhvdir cavabınız. Lənkəran cənubdadır. Vaxt getdi. Qardaşalı Rəcəbov. Qardaşalı, buyurun. Mənim fikrimcə bu Salyan rayonudur. Salyan rayonu deyirsiniz. Və bu Salyan rayonudur, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Qardaşalı Rəcəbovdur. Qardaşalı, buyurun. Qardaşalı, xoş gördük, uğurlar arzulayırıq və gəlin tanış olaq sizlə. Mən Əcəbov Qardaşalı, 1998-ci ildə Qobustan şəhər Çalov kəndində anadan olmuşam. 2004-cü ildə Ayaz Qulyev adına Cəlili kənd tam orta məktəbin birinci sinifinə gedib, 2015-ci ildə həmin məktəbi qutarmış və keçirilən qəbul imtihanlarında topladığım balla Baş Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və İqtisadiyyat Fakültəsinin İqtisadiyyat ixtisasında qəbul olmuşam. Hal-hazırda da 3-cü kurs tələbəsiyəm. Oyun turumuz haqqında qaydalarımızdan tanışsınız. Ona isə onda gəlin keçək mövzu seçimini. Tarix və etnografiya. Tarix və etnografiya. Qardaşalı tarix və etnografiyanı seçdi və biz qardaşalı ilə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Salarilər dövləti neçə il mövcud olmuşdur? Vaxt getməsin 40 il. 40 il. 941-981. Tamamilə doğrudur. Növbəti sual. Bu tədbir 1920-ci il sentyabrın 1-7-sində Bakı şəhərində keçirilmişdir. Qurultayda 37 millətin nümayəndəsi iştirak etmişdir. Sözü gedən bu qurultay hansı idi? Vaxt getsin. Kesin. Vaxt getdi. Millətin nümayəndəsi.
Hansı qrupda? 20 yaşlıdır. Buyurun. 37 milletin, xalqın nümayəndəsi iştirak eləmişdi bu qurultayda. Bu qurultay hansı idi? 37 milletin nümayəndəsi. 37 millet, 37 xalq. Xalqın nümayəndəsi. Xalqlar qurultayı. Hə? Xalqlar qurultayı. Aydın məsələdir ki, xalqlar qurultayıydı. Hansı xalqlar? İslam xalqları. Sizin kömək eləyən var? Kömək eləyən olsaydı, təklif edərdim sizə ki, zala müraciət edəsiniz. Qardaş Ali. Bütün ipucuları verdim mən sizə. Sadəcə olaraq, cavab vermək lazımdır. Qardaş Ali, buyurun, biz çox gözləyə bilmərik. Cavab versəniz var? İslam xalqlarının qurultayı. İslam xalqlarının qurultayı. Səhvdir cavabınız. Bu, şərq xalqları nümayəndələrinin birinci qurultayıdır. Şərq xalqları nümayəndələrinin birinci qurultayı. İslam qurultayı, deyən dini qurultayı deyildir. Şərq xalqları nümayəndələrinin qurultayıdır. Çox təəssüf, qardaş Ali. Üzülməyin, sizə uğurlar. Buyurun. Sağ olun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim durumuza. Sual belədir. Mərkəzi Heydərabad qəsəbəsi olan rayonumuz hansıdır? Vaxt getdi. Azər Əliyev. Birinci olub Azər. Buyurun. Fikrimcə Babək rayonu. Səhvdir cavabınız. Bu Babək rayonu deyil. Vaxt getdi. Mənsur Hacıyev birinci olub. Mənsur, buyurun sizin cavabınız. Mən fikrimcə bu Sədərək rayonu. Sədərək? Bəli, bu Sədərək rayonudur, düzdür. Əziz tamaşaçılar, Mənsur Hacıyev yarışmamızın növbəti iştirakçısıdır. Mənsur, buyurun. Mənsur, sizə uğurlar arzulayırıq. Və təqdim edin özünüzü. Mən Aziyev Mənsur, İmişli rayon şəhərindən olmuşam. 2016-cı ildə İmişli rayon Yalavac kənd tam orta məktəbinin 11-ci məzun olmuşam. 2016-cı ildə keçirilən qəbul imtihanlarında qəbul olmuşam. Azərbaycan Texnologiya Üniversitetində qəbul olmuşam. Və həmin üniversitetin hal-hazırda 1-ci kurs tələbəsiyəm. Adətən OPM-isə, MANA-larım-isə ündürüqda verilişlərə baxmaqdır. Bu qədər. Texnoloji Üniversitetində qəbul olunur. Azərbaycan Texnoloji Üniversiteti, Gəncə şəhəri. Hansı ixtisasdır? Sənayenin təşkili və idarə olunması. Sənayenin təşkili və idarə olunması. Yəni, gələcəkdə siz nə olacaqsınız? Hansı bir müəssisədir? Texnolog olacaqsınız. Bəli. Haydi. Mənsur, gəlin mövzu seçimdə keçək. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Mənsur tarix və etnografiyanı seçdi və biz Mənsurdan tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. İlk Səfəvilər dövründə bu vəzifə sahibi dövlətdə ikinci şəxs sayılırdı. Səfəvilər dövlətində bu məsul vəzifə ilk dəfə olaraq Şah 1. İsmailın tərbiyəçisi Hüseyn bəy Şamlıya həvalə olunmuşdu. Söhbət hansı vəzifədən gedir? Vaxt getdi. Getsin. Vaxt bitti, buyurun. Mən üçün özü vəkil. Vəkil? Bəli. Bu vəzifənin adı vəkil idi, düzdür. Növbəti suala keçək. 1474-cü ilin mayında Şirazda Uzun Həsənə qarşı baş vermiş üsyana kim rəhbərlik edirdi? Vaxt getdi. Thank you.
Buyurun Mənsur. Kömək edin. Necə? Götürürüm, kömək. Köməkdən istifadə edəməlisiniz. Buyurun Salih. Allahverdiyev Salih, 113 nömrəli orta məktəbin məzunu. Mənim fikrimcə bu Uğurlu Məhəmməddir. Kim? Uğurlu Məhəmməd. Uğurlu Məhəmməd deyir Salih. Qəbul edirəm. Qəbul edirsiniz. Bəli. Bu Uğurlu Məhəmməd idi, düzdür. Təşəkkürlər sizə. Bir köməyiniz getdi və tarix və etnografiyada üçüncü sual. 1945-ci il noyabrın 27-sindən dekabrın 1-nə qədər Cənubi Azərbaycanın hər yerində seçkilər keçirildi. Dekabrın 12-sində toplanmış Milli Məclis Seyid Cəfər Pişəvərinin başçılığı ilə 10 nazirlik, Ali Məhkəmə və Baş Prokurorluqdan ibarət Milli Hökumət yaratdı. Bu hadisə tarixə necə, hansı adla daxil oldu? Vaxt getdi. Vaxt bitdi Mənsur. Buyurun cavabınız varsa. Kömək yoxdur axı. Yəni kömək var. Yenə də köməkləyən yoxdur Mənsur. Ona görə özünüz cavab verməli olacaqsınız. Buyurun cavabınız. Yəni necə adla daxil olduğu? Bax belə. Necə adla daxil olur? Bu tarixdə yəni necə yazıla bilər ki, bu hadisə tarixə bir adla düşüb. Məsələn necə bir adla? Hansı adla düşüb siz deməlisiniz. Cavabınız var. Bu haqda yəni hal-hazırda yəni gəlin belə siz mənə siz vaxtı uzatmayın. Siz bilmirsiniz. Yəni sizdə bu sualın cavabı yoxdur. Var cavabınız. Var cavabınız. Xeyr. Yoxdur cavabınız. Çox təəssüf. İndi bundan sonra bilin ki, bu hadisə tarixə 21 Azər hərəkatı adı ilə düşüb. 21 Azər hərəkatı. Belə Mənsur, sizə uğurlar. Çox sağ olun. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Bu rayon 1930-cu ildə təşkil edilmişdi. Rayon şimaldan Biləsu var, şərqdən Neftçala, cənubdan Masallı, cənub-qərbdən Yardımlı rayonları, qərbdən isə İran İslam Respublikası ilə həm sərhəddir. Haqqında danışdığımız bu rayonumuz hansıdır? Vaxt getdi. Murad Lətifov birinci olub və Murad. Fikrimcə bu Cəlilabad rayonudur. Cəlilabad? Bəli, bu Cəlilabaddır. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Murad Lətifovdur. Murad, buyurun. Murad, necəsiz? Sağ olun, yaxşı. Mən də yaxşıyam. Sizə uğurlar arzulayıram. Və əvvəlcə tanışlıqdan başlayaq. Mən Murad Lətifov, 2001-ci ildə Şəki şəhərində anadan olmuşam. 2007-ci ildə Humanitar Fənlər Təmayüli Məktəb liseyə daxil oldum. Hal-hazırda həmin məktəbin 10-cu sinifini bitirdim. Əssalam. Hobbilərim, maraqlarım, məsələn, musiqi dinləmək, futbola baxmaq, bu kimi intellektual verilişlərə baxmaq. Aydındır. Siz Şəkidə yaşayırsınız. 11-ci sinifdə oxuyursunuz. 11-ə keçir. Murad, sizə uğurlar arzulayırıq və gəlin mövzu seçiminə keçək. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Murad tarix və etnografiyanı seçdi və biz Muradla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir Murad. Marağa, Şamaxı, Təbriz, Sultaniyyə. Bu şəhərlərdən hansı Hülakülər dövlətinin paytaxtı olmayıb. Vaxt getsin. Getməsin Şamaxı. Düzdür, Şamaxı. Növbəti sual. 1783-cü ildə Gəncə xanlığında baş vermiş bu üsyan nəticəsində iki hakimiyyətliyinə son qoyuldu. Bəs bu üsyana kim başçılıq edirdi? Vaxt getməsin Hacı bəy. Hacı bəy. Düzdür. Və üçüncü sual tarix və etnografiyadan.
Sual belədir. Bu şəxs 1942-ci ildə Belarusiyanın Borisov şəhərində fəaliyyət göstərən Dzyadzyakolya Partizan Birləşməsinin qərargah rəisi idi. 1944-cü ildə isə Suvorov adına partizan dəstəsinə komandir təyin edilmişdi. Sözü gedən bu polkovnik kim idi? Vaxt getdi. Vaxt getdi. Köməkdən istifadə etmək istəyirəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun. Talih Sanov, Bakı Dövlət Universiteti Hüquq Fakültəsi 1-ci kurs. Mənim fikrimcə Ələkbər Əliyev. Qəbul edirəm. Ələkbər Əliyev. Qəbul edirəm. Qəbul edirsiniz. Bu polkovnik, onun adı Ələkbər Əliyevdir. Düzdür. Belə, Murad, tarix və etnografiya mövzusu bitdi. Mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Murad dil və ədəbiyyatı seçdirə biz Muradla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Kim qoruya bilməyirsə öz yurdunu, yuvasını, udmasın yurd havasını. Xəlil Rıza Ulutürkdən bir sitat. Bu şeirdə budaq cümlənin hansı növü işlənmişdir? Vaxt getdi. Asan sualdır, Murad. Mübtəda budaq cümləsi. Necə? Mübtəda budaq cümləsi. Düzdür. Növbəti sual. Dovğa sözü, dovğa sözü kimi deyil, dovğa kimi tələffüz edilərsə, ədəbi dilin hansı norması pozular? Fonetik, arfaepik norması pozular. Tamamilə doğrudur. Fonetik ya da arfaepik norma. Yəni, deyiləndə... Bəli. Və üçüncü sual, ədəbiyyat sualıdır. Bu tarixi dram 1969-cu ildə yazılmışdır. Azərbaycan dramaturgiyasında ilk dəfə olaraq Nəriman Nərimanovun bədii obrazı məhz bu əsərdə yaradılmışdır. Müəllifi Mirzə İbrahimov olan bu əsər necə adlanır? Vaxt getdi. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun. Talih Sənov, Bakı Dövlət Universiteti Hüquq Fakültəsi 1-ci kurs. Mənim fikrimcə közərən ocaqlar. Közərən ocaqlar. Qəbul edirəm. Qəbul edirsiniz. Bu əsər közərən ocaqlar əsəridir. Düzdür. Bu mövzu bitdi və mövzunu dəyişməliyik. Buyurun. Coğrafiya mövzusu ilə. Coğrafiya. Murad coğrafiyanı seçdi və biz coğrafiya mövzusu ilə oyunumuzu davam etdiririk. Coğrafiyadan birinci sual. Siyəzən İnzibati rayonu hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? Vaxt getməsin, Quba xaçmaz. Düzdür. Növbəti sual. Sual belədir. Potensialına görə Avropada birinci yerdə olan alunit yatağı hansıdır? Vaxt getməsin, zəylik aynı təzaq. Zəylik, tamamilə doğrudur. Növbəti sual. Bu, 9-cu sual. 9-cu. Axırıncı. Hə. Sizin köməkləriniz yoxdur. Deyir. Yoxdur. Amma coğrafiyanı deyəsən, yaxşı bilirsiniz. Tapacaqsınız. Xəzər dənizinin sahil boyu zonasında yerləşən Gümüşovan, Ağzı bir çala gölləri mənşəyinə görə hansı göllər qrupuna aiddir? Lagun mənşəli. Liman mənşəli. Lagun mənşəli. Lagun bilirsiniz nədir? Əvvəllər dəniz su çəkiləndən sonra göl qalır. Ondan sonra yaranan göllər. Çox gözəl mənzərəsi olur.
Lagun mənşəli gölləri. Nə deyim bu? Təbrik edirəm, finaldasınız. Murad, finalda sizə uğurlar arzulayırıq və görüşərik finalda. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz isə keçid alırıq sonuncu seçim durumuza. Sual belədir. 1804-cü ildə bu şəhərin adı dəyişdirilərək Çar 1-ci Aleksandrın xanımının şərəfinə adlandırılmışdı. Çar generalı Sisyanov şəhərin köhnə adını işlədənlərə xüsusi cərimə kəsmişdi. Bu hansı şəhərdir? Vaxt getdi. Azər Əliyev birinci olub. Buyurun Azər. Gəncə şəhəri. Gəncə şəhəri. Bəs əvvəlcə də Yezavetpol şəhəri adlandırılmışdı. Yezavetpol şəhəri adlandırılmışdı. Və cərimə nə idi? Bir gümüş pulu idi səhvənəmsə. Bu Azər Gəncə şəhəri idi, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Azər Əliyevdir. Azər, buyurun. Azər, xoş gördük. Uğurlar arzulayırıq. Çox sağ olun. Və təqdim edin özünüzü. Mən Azər Əliyev, Cəlilabad rayonundan gəlmişəm. 2005-ci ildə Cəlilabad rayonu Kürləşən Tamatlı Məktəbdən daxil olmuşam. 2016-cı ildə həmin məktəbi bitirərək Yüksək Bəylabaş Dövlət Universitetinin tarix fakültəsinə qəbul olmuşam. Hal-hazırda birinci kursu bitirmişik. İxtisasınız? Tarixçi. Tarixçi. Maraqlarınız? Maraqlarım əsasən sosial şəbəkələrdə maraqlı məlumatlar toplamaq, şahmatı sevirəm. İndi sosial şəbəkələrdə maraqlı məlumatları toplamaq hamımızın marağıdır, belə baxanda. Bu maraq deyəndə biz daha geniş anlayışda onu deyirik. Bu, şahmat oynayırsınız. Futbol oynamağı da çox sevirəm. Aydın. Azər, gəlin mövzu seçiminə keçək. Tarix və etnografiya. Elə tarixdən başlamaq istəyirsiniz. Azər tarix və etnografiyanı seçdi və biz Azərlə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Azərbaycan Respublikası Müstəqil Dövlətlər Birliyinə, MDB-yə neçənci ildə daxil olmuşdur? Vaxt getdi. Cavabınız? 1993-cü il. Qabul elədi cavabınızı. Bu 24 sentyabr 1993-cü il. Düzdür. Növbəti sual. Sovet rejiminə qarşı baş vermiş hansı üsyana Nuru Paşa rəhbərliyə edirdi? Vaxt getdi. Qarabağ üsyanı. Qarabağ üsyanı. Bəli, Qarabağ üsyanı idi, düzdür. Sual. Təbriz ustalarından olan bu şəxsin 1319-cu ildə hazırladığı bədii naxışlı kasa hazırda Londonda Victoria və Albert muzeyində saxlanılır. Haqqında danışdığımız bu usta kimdir? Yusif ibn Əhməd. Yusif ibn Əhməd, düzdür. Azər, tarix və etnografiyanı bitirdiniz. Mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Azər dil və ədəbiyyatı seçdi və biz Azərlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Heca yazısının digər adı nədir? Vaxt getdi. Heca yazısının digər adı. Bu bir termindir. Bir termindir bu. Termin.
Kömədən istifadə edirəm. Kömədən istifadə eləmək istəyirsiniz. Buyurun. Taliyyə Sanov, Bakı Dövlət Üniversiteti, Hüquq Fakültəsi, 1-ci kurs. Mənim fikrimcə sillabik yazıb. Sillabik yazıb. Razılaşıram. Azər, necə olur ki, sizin eyni universitetdə oxuyursunuz taliyyə. O da Hüquq Fakültəsində oxuyur. O dərhal tapır, siz də deyirsiniz ki, qəribə sualdır. Ola bilər, unutmuşam. Bu başqa məsələ. Cavabı isə sillabik yazıdır, düzdür. Növbəti sual. Hamı razı qaldı, sözsüz. Bu nümunədə söz cümlə nə ilə ifadə olunmuşdur? Vaxt getdi. Sözsüz. Vaxt dayansın. Dayansın. Modal sözlər. Düzdür. Və üçüncü sual. Bu roman 1957-ci ildə qələmə alınmışdır. Roman satirik şair Mirzə Ələkbər Sabirin həyatından bəhs edir. Sabirlə yanaşı bir sıra ədiblər haqqında məqamların verildiyi əsərin müəllifi Mir Cəlaldır. Bu hansı romandır? Vaxt getdi. Bitti hazır. Versiyanız, cavabınız. Məşhur əsərdir. Bir köməyiniz də var. Cavabınız var. Köməkdən istifadə edək. Köməkdən istifadə edəmək istəyirsiniz. Bilən varsa, kim? Taliyyə Sənov, Bakı Dövlət Üniversiteti, Hüquq Fakültəsi, 1-ci kurs. Mənim fikrimcə yolumuz hayanadır roman. Ha, yolumuz hayanadır deyir Tali. Qəbul edirəm. Gelirdiniz yəqin ki. Ha? Yadıma düşdü. Yadınıza düşdü. Eyb yox. Təəssüf ki, çox geç yadınıza düşdü. Bu roman yolumuz hayanadır romandır. Düzdür. Dil ədəbiyyatı da bitirdiniz. Və? Üçüncü ümumi sesi. Ümumi. Azər ümumini, ümumi mövzunu seçdi və biz Azərlə ümumi mövzuda oyunumuzu davam etdiririk. 10-cu əsr müəllifi İbn Hövqəl Azərbaycanda çörəyin ucuzluğundan təəccüblənərək heyrətlə yazırdı. Burada bir dirhəmə bu çörək növündən 50 dənə almaq mümkündür. Həm təndirdə, həm də sacda bişirilən bu çörək növü hansıdır? Vaxt getsin. Vaxt getdi. Vaxt getməyi təəccübləndirdi mənim. İbn Hövqəl təəccübləmişdi ki, bir dirhəmə 50 dənə bu çörəkdən almaq olar. Mənə də təəccübləndirdi ki, həm təndirdən, həm sacda pişirilən bu çörəkdən. İndi də onu bir dənə ilə satmırlar daha doğrusu. Yuxa, lavaş, necədir? Hı? Lavaş. Lavaş? Qəbul edin cavabını. Edim. Siz əvvəl yuxa dediniz, sonra lavaş dediniz. Bəzi rayonlarımızda ona yuxa deyirlər, amma biz onu lavaş kimi tanıyırıq. Lavaşdır, düzdür. Çox maraqlı bir sualdır. Sual belədir. Bu planetdə Nizami Gəncəvi adına krater var. Söhbət hansı planetdən gedir? Allah. Vaxt geçdi. Planetlər haqqında məlumatınız var ya? Adlarını bilirəm. Adlarını bilirəm. Onlardan birində belə bir krater var. Planetlərin əlamında. Azər, köməyiniz yoxdur. Planetin əlamətlərindən. Ha? Planetin əlamətlərindən. Planetin əlamətləri? Yox, planetin əlamətləri bizə lazım deyil. Bu bir faktdır ki, Nizami Gəncəvi adına krater var həmin planetdə. Həmin planetdədir bu krater. Və söhbət hansı planetdən gedir?
Saturn olsun. Saturn olsun, Saturn. Yaxşı, olsun Saturn. Qəbul elədim. Bizim bu sual başqa versiyalarda, bizim yarışmamızda, verilişimizdə olub. Bir neçə dəfə bu sualı başqa versiyalarda xatırlanmaq o deməkdir ki, biz istəyirik ki, yadınızda saxlayasınız belə maraqlı faktları, o hardadır. Və çox təəssüf ki, o Saturnunda deyil. Bilən var? Venerada da deyil. Merkuri. Merkuri. Cavab Merkuridir. Belə, Azər. Çox təəssüf, amma üzülməyin, bu sadəcə bir oyundur. Sizə uğurlar. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə iki finalçımızla biz keçirik final turumuza. Final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki finalçımız, iki iştirakçımız var. Murad Lətifov və Ülvi Məmmədov. Hörmətli finalçılarımız, finala gəlib çatmağınız münasibəti ilə ürəkdən sizi təbrik edirik, uğurlar arzulayırıq. Və final turumuzun qaydaları, finalımızın qaydaları seçim turumuzun qaydaları ilə demək olar ki, eynidir. Mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və səsdən sonra siz düymələri basacaqsınız. Və kim daha çevik olsa cavab verəcəyim. Şərtlər aydındırsa, diqqətli olun. Final sualı. Şəkilli sualdır. Şəkildə gördüyünüz türbə orta əsrlərə aid Azərbaycan memarlıq abidəsidir və Culfa rayonu ərazisində yerləşir. Möminə Xatun türbəsinin təsiri ilə tikilmiş bu türbə 12-13-cü əsrlərə aid edilir. Türbənin 12 üzlü gövdəsi qırmızı qumdaşdan, orijinal quruluşu, kürsülüyü, küncləri kəsilmiş kub formasında isə yonulmuş daşdan tikilmişdir. Azərbaycanın digər türbələrindən fərqli olaraq bu türbənin sərdabəsi yerüstü hissədə yerləşir. Türbənin sətirləri oyma həndəsi ornamentlərlə bəzədilmiş, dekorativ tağlarla çərçivələnmişdir. Ornamentlərlə digər bəzək elementlərinin üzvi sürətdə birləşdirilməsi və əlaqələndirilməsi abidəyə qabarıq və elastik görkəm verir. Sözü gedən bu qədim memarlıq abidəmiz hansıdır? Bir də deyirəm, Culfa rayonu ərazisində yerləşir. Vaxt getdi. Ülvi Məmmədov birinci olub. Ülvi, buyurun. Mənim fikrimizə bu, Gülüstan türbəsidir. Gülüstan türbəsi. Murad, iki nəfərsiz, sizdən də soruşmalıyıq. Mən də versəm Gülüstan türbəsidir. Gülüstan türbəsi. Bu abidə gördüyünüz kimi təmirdən, təmir bərpa işlərindən əvvəl və təmir bərpa işlərindən sonraki vəziyyətdə göstərilir. O ki, qaldı türbənin adına, bu Gülüstan türbəsidir, düzdür. Hörmətli tamaşaçılar, bugünkü yarışmamızın qalibi Ülvi Məmmədovdur. Ülvi, buyurun. Ülvi, təbrik edirəm sizi ürəkdən. Və sizin hədiyələriniz, mən Azərbaycanlıyım, Türkdal oyunun qalibi, bu diplom Gənclər və İdman Nazirliyinin diplomudur. Və daha bir hədiyəniz, Notebook, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Onu da qeyd eləmək lazımdır ki, vacib bir məqam var ki, siz bugünkü yarışmamızın qalibi kimi ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda iştirak edəcəksiniz. Onluğun oyununda, orada da qalib gəlsəz ilin finalında və biz qarşıdakı oyunlarda da sizə uğurlar arzulayırıq və sizin ürək sözləriniz. Buyurun. Əvvəla, mənim bu səviyyədə olmağıma görə öz valideynlərimə təşəkkürümü bildirirəm. Digər tərəfdən isə öz müəllimlərimə təşəkkürümü bildirirəm. Yəni ki, bu səviyyəyə gəlib çıxmağıma görə. Sonra isə ASTV kanalına və bu verilişin təşkilatçılarına öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Biz də bütün qurumlara və təşkilatlara təşəkkürümüzü də bildirmək istəyirik bir daha və sizə uğurlar arzulayırıq. Görüşənə də çox sağ olun.
Bugünkü oyunun da sonuna gelip çatdı istekli tamaşaçılarımız. Her bir uğurun temeli məqsəddir. Məqsəd olmasa uğur da olmaz. Uğur olmasa gələcək olmaz. Bizim gəncliyimiz uğurlu gələcəyə imza atmağa həmişə hazır və qadirdir. Bu yolda onlara bir də böyük uğur arzulayırıq. Bugünlük bu qədər. Gələn həftə görüşərik. Hələlik.